Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Azərbaycan Respublikasının əməkdar artisti Tünzalə Əliyeva vəfat edib. Bu barədə teatrşünas Anar Berçəliyev bildirib. Qeyd edək ki, hər kəsin Topbuş bacı kimi tanıdığı Tünzalə Əliyeva uzun sürən ağır xəstəlikdən sonra 49 yaşında dünyasını dəyişib. Allah rəhmət eləsin.